hər zaman mənim gözümün önündə onlar idi. Nə qədər əzab çəkdilər, nə qədər əziyyət çəkdilər, amma sınmadılar. Möhkəm durdular. Budur Azərbaycan, budur Azərbaycan. Birinci Qarabağ müharibəsində itkin düşmüş 30 ildən sonra dəfn yeri və kimliyi müəyyənləşdirilən şəhid Cavanşir Hüseynovun və Tahir Şirinovun qalıqları ailələrinə təhvil verilib. Hər iki şəhidin qalıqları bugün Abşeron rayonu Mehdiabad qəsəbəsindəki şəhidlər xiyabanında dəfn edilib. Şirinov Tahir Şirinoğlu 1959-cu, Hüseynov Cavanşir Ərşadoğlu 1960-cı ildə Cəbrayıl rayonunun Doşulu kəndində anadan olub. Bildirmək istəyirəm ki, şəhid Hüseynov Cavanşir, Şirinov Şirin Bilaloğlu, şəhid Şirinov Tahir Şirinoğlu, şəhid Şirinov Nazim Şirinoğlu və Əliyeva Nisə xanlar qızı Cəbrayıl rayonundan gələrkən Füzuli rayonu istiqamətində Kərimbəyli və Şübəli kəndləri ərazisində ermənilər tərəfindən girov götürülmüşdür və anındaca onlar şəhid olmuşlar. Və 7 iyun 2024-cü il tarixində şəhid Şirinov Nazim Şirinoğlu Mehdiabad qəbristanlığında dəfn olunub və bugün 31 ildən sonra şəhid Cavanşir Hüseynovun və şəhid Şirinov Tahirin bugün nəşinin qalıqları, qardaşları Nazim Şirinovun yanında dəfn olunubdur. Bugün Abşeron rayonu Mehdiabad qəsəbəsindəki şəhidlər xiyabanında daha iki şəhidin 30 ildən sonra dəfn yeri və kimliyi müəyyənləşdirilən şəhid Əbülfəz Əbilovun və 32 ildən sonra dəfn yeri və kimliyi müəyyənləşdirilən şəhid Elman Hüseynoğlu Camalovun qalıqları dəfn edilib. Elman Camalov 1970-ci ildə Bakının Nəsimi rayonunda Altava qəsəbəsində anadan olub. 1991-ci ilin noyabr ayında Malıbəylidə gedən döyüşlərdə iştirak edib. 1992-ci ilin yanvar ayında daşaltı əməliyyatında itkin düşüb. Qardaşım 91-ci il yay aylarında Rus ordusuna təxsis olundan sonra könüllü olaraq həmin ili Şıxlı batalyonuna yazılıb. Birinci batalyonda olubmuş. O ərəfədə bir ay haradasa Malıbəyli istiqamətində döyüşlərdə olub. 1992-ci il yanvar ayının ortalarında evə gəlib 2-3 gündən sonra təzədən əməliyyata qayıdılar. Soyuşanda hara gəlsən, dövlət sirri bizə işinə qınamışdı. Sonradan biz öyrəndik ki, daşaltı əməliyyatında iştirak edirlər, həmin batalyon. Və orada kim düşür? Əsgərdə 3 aylı gəlmişdi, getdi, tümdəyizi sürdü, çəkdi. Bir ay başına qalırlar, ayağına yaralandı, o da bir ay yanıma, bir aydan sonra Əbülfəz Əbülfətoğlu Əliyev 1961-ci ildə Saatlı rayonunun Şirinbəy kəndində anadan olub. 1993-cü ilin dekabr ayında hərbi xidmətə gedib. 1994-cü ildə itkin düşməsi barədə ailəsinə məlumat verilib. Bu xəbər gələndə elə həm kədərləndi, həm də sevindi. Kədərləndi ona görə ki, yəni sağ-salamat gözlərdi yolunu. Sevindi də ona görə ki, ən azı məhsulunuzu ziyarət edə biləcəyiniz bir məzar olsun. Məkanı cənnət olsun, vətən sağ olsun. Əbülfəz Əbilovun qalıqları 30 ildən sonra Füzuli rayonunun Yuxarı Seyid Məmmədi kəndində yerləşən kütləvi məzarlıqdan tapılıb və kimliyi müəyyən edilib. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.